Mart ayının 17-sindən etibarən Azərqaz İstehsalat Birliyi qaz təchizatında hər hansı bir səbəbdən baş verən müvəqqəti fasilələrlə bağlı məlumatları SMS bildirişlər şəklində abonentlərə göndərməyə başlayıb. Bu proses pilot layihə olaraq ilkin mərhələdə 12 inzibati rayonu əhatə edir. Bura Bakı şəhərinə daxil olan 11 rayon və Abşeron rayonu aid edilir. Məsələn, bugün bizim bir dayandırmamız var idi Nərimanov rayonu ərazisində və həmin ərazidə yaşayan abonentlərin bir qisminə qısaca şəkildə mətn formasında Azərqaz adından deməli göndərilir abonentlərə. Mən Nərimanov rayonunda yaşayıram. Bugün mənə belə bir mesaj gəlib ki, baş verən qazanın aradan qaldırılması ilə bağlı 17 mart tarixində saat 10:00-dan etibarən deməli qaz təchizatında fasilə yaranacaqdır. Yəni azından öz işlərimizi planlaşdırmaq üzrə bunu çox xoş qarşılayırıq. SMS bildirişdə qeyd olunduğu kimi Nərimanov rayonu ərazisində bugün təmir işi həqiqətən də aparılıb. Yəni bunu kimsə düşünə bilər ki, yanlış məlumatı. Xeyr, elə deyil. Gördüyünüz bax burada da qaz təchizatında müəyyən bir təmir işi aparılıb, yenilənmə olunub və nəticədə də qaz təchizatı normal şəkildə hətta nəzərdə tutulan vaxtdan da 2-3 saat əvvəl təhvil verilib. Qeyd edək ki, SMS bildirişlər mahiyyət etibarı ilə də fərqlənir. Bildiriş mətnində qaz təchizatının hansı səbəbdən dayandırıldığı öz əksini tapır. Məsələn, müvəqqəti fasilə qaz sızması, təmir tikinti, qəza və ya yeni qaz xəttinin şəbəkəyə qoşulması səbəbindən yarana bilər. Azərqaz İstehsalat Birliyi pilot layihənin nəticələrini analiz etdikdən sonra proqram təminatında təkmilləşmə işləri aparmaqla gələcəkdə SMS bildirişlərin ölkə üzrə abonentlərə göndərilməsini nəzərdə tutur.